Noyabrın 30-da Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun dəstəyi ilə sağlamlıq imkanları məhdud və valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün internat məktəblərinin şagirdləri arasında keçirilən Mən də varam fərdi qabiliyyət müsabiqəsi layihəsinin yekun tədbiri keçirilib. Gənclər Fondunun maliyyələşdirdiyi Mən də varam layihəsi Azərbaycan ictimaiyyəti və sağlam cəmiyyət imkanları baxımından olduqca aktual bir mövzu üzərində hazırlanıb. Ümumilikdə Bakı şəhərində yerləşən 12 internat məktəbinə əhatə edən bu layihə çərçivəsində hər məktəb üzrə seçilən bir nəfər Grand Prix mükafatçılarının şəhər gəzintisi təşkil edilib. Gördüyünüz kimi bugün Mən də varam fərdi qabiliyyət müsabiqəsinin yekun tədbiri keçirilir burada. Bu layihə Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə sağlamlıq imkanları məhdud və valideyn himayəsində məhrum olan uşaqlar üçün internat məktəblərində həyata keçirildi. Bakı şəhərində dövlət proqramına salınmış 12 internat məktəbində layihəmiz həyata keçirildi. Hər internat məktəbində bir nəfər Grand Prix mükafatçısı və 3 nəfər 1-ci, 2-ci, 3-cü yerlərlə mükafatlandırıldı və diplomlarla mükafatlandırıldı. Hal-hazırda biz layihənin yekununda Grand Prix mükafatçıları üçün şəhər gəzintisi təşkil etməyi öz öhdəmizə götürmüşdük və nə gözəl ki, Megafon Əyləncə Mərkəzi də bizim üçün bu şəraiti təşkil etdi. Layihə bu tip uşaqların sosial adaptasiya prosesinə yardımcı olmaqla cəmiyyət dəstəyi və qayğısını duymalarına istiqamətlənib. Layihə rəhbəri Şükür İskəndarov qeyd edib ki, unutmamaq lazımdır ki, sağlamlıq imkanları məhdud olan və valideyn himayəsindən məhrum olmuş uşaqlar da cəmiyyətimizin ayrılmaz bir hissəsidir. Onlar da bizim sahib olduğumuz inkişaf etmək, irəliləmək, bilik və vərdişlərini nümayiş etdirmək kimi hüquq və azadlıqlara malikdir. Layihə 2 ay davam elədi. Bizim layihə 2 ayın yekunu olaraq yekun tədbirimiz olaraq bu uşaqların gəzintisi nəzərdə tutulmuşdu. Layihənin həyata keçirilməsində bizə dəstək olan Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fonduna mən öz təşəkkürümü bildirmək istəyirəm və həmsinin Təhsil Nazirliyinə minnətdarlığımı bildirmək istəyirəm internat məktəblərində bizim layihəni icra etməyimizə icazə verdiyi üçün. Və fikrimcə belə layihələr, belə təşəbbüslər daha sıx-sıx olunmalıdır və bura gələn Grand Prix mükafatçıları ilə gələn nəzarətçi müəllimlər də bunu deyirlər mənə ki, belə layihələr davamlı və sıx-sıx olsa daha yaxşı olar ki, bu uşaqlar özlərini tək hiss etməsinlər, bu uşaqlar cəmiyyətə daha asan adaptasiya ola bilsinlər. Mən də varam söyləşində əkət gərək. Möhnətə, qəm-qüssəyə qərq olmasın. Kədərli də sevinsin ki, onunla kədərsiz arasında fərq olmasın. İstəmirəm hansısa bir kəs hər an ağlayaraq öz-özünə qapılsın. Bir istəyim vardır ulu tanrıdan, hər kəsin dərdinə çarə tapılsın. İnsan gərək dərdə kölə olmasın, bar verər hər bir əyilmiş ağacda. Ulu tanrı hansısa bir insana dərd verəndə verir çarə, əlacda. Mən də varam adlı layihə vardı. İstəyir ki, gəncləri dəstək olsun. Mən də ona qoşularaq deyirəm, gərək bütün cavanlar əmrək olsun. Gracias.
Bu uşaqlara cəmiyyət dəstəyini hiss etdirsək, onların üzündən biraz da olsa təbəssüm yarada bilsək, özümüzü xoşbəxt saya bilərik. Onlar özlərini tək hiss etməməlidirlər. Çünki onlar da bu dövlətin vətəndaşı, bizim soydaşlarımız, cəmiyyətimizin üzvüdürlər. Əgər siz də bu uşaqların sevincinin səbəbkarlarından olmaq istəyirsinizsə, bizə qoşulun. Bizə dəstək olanlara inam dolu təbəssüm, cəmiyyətə istedadlı nümayəndə, dövlətə bacarıqlı bir vətəndaş qazandıracaqdır.